Balakən rayonunun mərkəzində gördüyünüz uşaq parkıdır. Nərman küçəsidir. Sol tərəfdə Vayankamatdır, yəni sol tərəfdə Vayankamatın binası yerləşir. 2 mərtəbəli binalardır. Bina evləridir. Satışa çıxarılan torpaq sahəsi 3 sotdur. Gördüyümüz parkın sağ tərəfində yerləşən torpaq sahəsidir. Kub çalıdır. Birbaşa notarial qaydada aldı sat edərək torpağı əldə edə bilərsiniz. Qiyməti 17 bin manata təklif olunur, 3 sotdur. Real al şərti ilə yaxınlaşsanız qiymətdə endirim olacaqdır.